Salam əziz üçüncülər. Sizinlə görüşməyimə çox şadım uşaqlar. Ümid edirəm ki, dəftəriniz, qələminiz, dərsliyiniz yanınızdadır və biz dərsimizə başlaya bilərik. Əziz balalar, öncə ekrana diqqət yetirin. Ekranda gördüyünüz sözlər var. Məqalə, xəbər, müxbir, redaktor, jurnalist. Uşaqlar, sizcə sual işarəsinin yerinə hansı söz yazmaq olar? Əlbəttə ki, qəzet sözü. Uşaqlar, bugün biz sizinlə Azərbaycanda yaranan ilk milli qəzetdən danışacağıq. Gəlin dərsliyimizin 152-ci səhifəsini açaq və Azərbaycanda ilk milli qəzet hekayəsini oxuyaq. Bu hekayənin müəllifi Rafiq İsmayılovdur. Dünyada baş verən hadisələr haqqında məlumat almağın müxtəlif yolları var. İnternet, radio, televiziya və s. Bütün bunlar informasiya vasitələri adlanır. Bir vaxtlar qəzet yeganə informasiya vasitəsi idi. Çünki nə televiziya kəşf edilmişdi, nə də kompüter texnikası var idi. Azərbaycanda ilk milli qəzetinin əsasını Həsən bəy Zərdabi qoymuşdu. Bu qəzet Əkinçi adlanırdı. Qəzetin cəmi 56 nömrəsi işıq üzü görsə də, Azərbaycan xalqının savadlanmasında böyük rol oynamışdı. Həsən bəy Zərdabi Azərbaycanda ilk ali təhsilli müəllim və təbiətşünas alim olmuşdur. Həsən bəy Zərdabi bütün ömrü boyu Azərbaycan xalqının maariflənməsinə çalışmışdı. Uşaqlar, elə burada sizə bir sual vermək istəyirəm. Həsən bəy Zərdabi və Mirzə Fətəli Axundzadə çox gözəl dostu idilər və həmfikir idilər. Və Axundzadə Həsən bəy Zərdabinin qəzet nəşr etdiyini bildiyi zaman ona bir məktub yazmışdı. Sizcə o dostuna nə məktub yazmışdı? Yəqin ki, bəziləriniz düşünürsünüz ki, onu təbrik etmişdi ilk qəzetini çıxarmağı münasibəti ilə və yaxud ona məsləhətlər vermişdi. Gəlin mətnimizi oxuyaq və bunu dəqiqləşdirək. Bir gün Mirzə Fətəli Axundzadə eşidir ki, yaxın dostu Həsən bəy Zərdabi qəzet çıxarmaq istəyir. Qələm kağız götürüb dostuna belə bir məktub yazır. Həsən bəy, Azərbaycanda elmsizlik, savadsızlıq baş alıb gedir. İnsanlar yazıb oxumaq bilmir. Öyrənməyə də həvəs göstərmirlər. Bir halda ki, cəmaatımız oxumaq bilmir, sən o qəzeti kimin üçün çıxarırsan? Uşaqlar, sizcə dostunun ona cavabı necə olacaq idi? Məktubu alıb oxuyan Zərdabi Mirzə Fətəliyə belə bir cavab yazır. Mirzə, bəs sən Azərbaycanda teatr tikilməyə, aktyor olmaya, o komediyaları kimin üçün yazırdın? Əkinçi qəzetinin ilk nömrəsi iyulun 22-sində çıxdığından həmin gün Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd olunur. Uşaqlar, ümid edirəm ki, mətni birlikdə oxuduq və indi biz mətnə aid olan müəyyən tapşırıqları yerinə yetirməyə hazırıq. Amma bunu etməmişdən öncə mətnin içərisində olan bir neçə sözə diqqət yetirək. Uşaqlar, mətnimizin içərisində mariflənmək sözü var idi və bu söz yəqin ki, sizin nəzərinizi cəlb etdi. Mariflənmək elmli olmaq, bilik qazanmaq, savadlanmaq deməkdir. İkinci sözümüz isə mətbuat sözüdür ki, artıq yəqin ki, sizə məlum oldu ki, mətbuat, qəzet, jurnal və s.nin ümumi adıdır. Uşaqlar, dərsliyimizin 153-cü səhifəsində bizə tapşırıqlar verilib. Gəlin həmin səhifədə olan birinci tapşırığa nəzər yetirək. Nəyə görə ölkəmizdə Milli Mətbuat Günü 22 iyul sayılır? Bu sualın cavabını vermək üçün elə mətnimizə müraciət edək. Əziz balalar, bəlkə də diqqət etdiniz. Mətnimizin ən sonuncu cümləsi elə məhz bu sualın cavabıdır. Əkinçi qəzetinin ilk nömrəsi iyulun 22-sində çıxdığından həmin gün Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd olunur. Deməli, 22 iyul ilk qəzetin çıxdığı gündür və buna görə bütün Azərbaycan bunu Milli Mətbuat Günü kimi qeyd edir. İkinci tapşırığımıza diqqət yetirək. Axundzadə ilə Zərdabinin məktublarından bu iki şəxs haqqında hansı nəticəni çıxarmaq olar? Uşaqlar, biz Axundzadə ilə Zərdabinin bir-birinə yazıldığı məktubu oxuduq. Və mənə elə gəlir ki, artıq siz də mənimlə razılaşarsınız ki, nəticədə bunu demək olar ki, bu iki şəxsin hər ikisi Azərbaycan xalqının savadlı olması, mariflənməsi, irəli getməsi üçün çalışırdı. Məsələ məktublarda da bunu anlamaq aydın idi. Biri, insanların oxuyub anlaması, onların daha çox məlumatlanması üçün, digəri isə mədəniyyətin inkişafı üçün çalışırdı. Bəzi feillər şəxslərə görə dəyişir və onlar şəxslərə görə dəyişdiyi zaman həmin şəxsə uyğun olaraq şəkilçilər qəbul edir. Gəlin bir neçə sözü həm şəxsə, həm də zamana görə dəyişək. Birinci şəxsdə mən,
Bu söz təkdədir. Cəmdə isə biz deyə yaza bilərik. Uşaqlar, biz hər hansı bir sözü götürək və onu keçmiş zamanda şəxsə görə dəyişək. Məsəl üçün, mən yazdım təkdə. Biz yazdıq cəmdə. İndi isə gəlin ikinci şəxsdə işlədək həmin sözü və eyni zamanda. İkinci şəxsin təki sən, cəmi isə siz. Sən yazdın. Siz yazdınız. Uşaqlar, indi isə gəlin üçüncü şəxsə diqqət yetirək. Üçüncü şəxsin təkində o, cəmində isə onlar yazacaq. O yazdı. Onlar yazdılar. Əziz ballar, dərsliyinizin 153-cü səhifəsində feilin şəxsə görə dəyişməsi haqqında qaydalar var. Bu qaydalara baxaraq verilmiş tapşırığın ardını özünüz yazmağa çalışın. Bu sizə feilin şəxsə görə dəyişməsini daha yaxşı qavramağa kömək edəcək. Uşaqlar, İndi isə gəlin dərsliyimizdə olan digər bir tapşırığa nəzər yetirək və tələbi diqqətlə oxuyaq. Doğru yoxsa yanlış? Hansı cümlələrdə feilin forması yanlış verilib? Gəlin cümləni oxuyaq və sonra tapşırığımızı yerinə yetirməyə çalışaq. Atam sabah məni gəzməyə aparacağam. Yəqin ki, artıq feilə diqqət yetirdiniz. Aparacağam. Burada feilin forması səhv verilib. Niyə? Çünki atam üçüncü şəxsin təkindədir. Atam sabah məni gəzməyə aparacaq yazılmalı idi. Yarışda kim qalib gəldilər? Feilə diqqət yetirək. Gəldilər. Feilin forması yenə də yanlış verilib. Çünki yarışda kim qalib gəldi deyə yazılmalı idi. Mən dəstənin önündə gedirdim. Mən gedirdim. Burada feil düzgün verilib. Uşaqlar. Tapşırığın geri qalan hissəsini özünü sərbəst formada yetirsəniz, mənə elə gəl ki, daha düzgün olar. Əziz bağlar, biz sizinlə Azərbaycanda ilk milli qəzet haqqında məlumatları aldı və müəyyən tapşırıqları yerinə yetirdik. Dərsliyidə olan üçüncü tapşırığı siz sərbəst olaraq özünüz yerinə yetirəcəksiniz. Yəni, insan həyatında mətbuatın nə kimi rolu var? Bu sualın cavabını dəftərinizdə yazacaqsınız. Bundan əlavə, televiziyanın insana nə dərəcədə xeyri və ziyanı ola bilər? Mövzusunu da eləcə burada vurgulaya bilərsiniz və ümumi məlumatları dəftərinizə yaza bilərsiniz. Sağ olun, əziz uşaqlar. Bugünkü dərsimiz bu qədər. Sağlam qalın, hər zaman gigiyenik qaydalara əməl edin və özünüzü, sağlamlığınızı qoruyun. Salam uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz ümumiləşdirici tapşırıqlar olacaq. Hasili mərtəbə qiymətlərinin cəminə vurmaqla hesablayın. Gəlin baxaq uşaqlar. 5 vur 69. 69-un mərtəbə qiymətləri neçədir? 6 onlu, 9 təklikdir. Deməli, biz 5-i 6 onluğa, yəni 60-a və 9 təkliyə vuracaq. Mərtəbə qiymətlərinin cəmi şəklində yazırıqsa, 60 üstəgəl 9 şəklində yaza bilərik. 5 vur 60 9. Gəlin 5-i əvvəlcə 60-a vuraq. 5 vur 60 neçə edər? 5 vur 6, 30 və 0-ı da hasilə əlavə edirik. 300 üstəgəl 5 vur 9 neçə edər? 45 edər. 300 üstəgəl 45, 345 edər. Digərini gəlin hesablayaq. 3 rəqəmli ədəddir. 183 vur 3.
Gəlin 183-ü mərtəbə qiymətlərinin cəmi şəklində yazaq. 100 üstə gəl 80 üstə gəl 3 183 vur 3 100-ü 3-ə vuranda 1 vur 3 3 və 2 sıfırı da əlavə edirik 300 edər. 80 vur 3 8 vur 3 neçə edər? 24 edər. Sıfırı da əlavə edirik hasilə 240. Üstə gəl 3 vur 3 3 vur 3 9 edər. İndi isə gəlin toplayaq. 300 üstə gəl 240 540 üstə gəl 9 540 9 edər. Gəlin indi isə vurma əməlini cədvəl qurmaqla yerinə yetirək. 38 vur 4. Gəlin cədvəl quraq uşaqlar. 38, yəni 30 və 8 vur 4. 4 vur 3, 12 və vuruqdakı sıfırı da hasilə əlavə edirik, 120. 4 vur 8 neçə edər? 32 edər. 120 üstə gəl 32, 152 edər. Beləliklə 38 vur 4, 152. 2 vur 147. Gəlin 2-ni 147-yə vuraq. 147 vur 2. Uşaqlar, 2 vur 100 neçə edər? 2 vur 1, 2. 2 sıfırı da hasilə əlavə edirik, 200. 2 vur 40, 2 vur 4, 8. Sıfırı da əlavə edirik, 80. 2 vur 7, 14. 200, 80 və 14 neçə edər? 94 edər. 294. Deməli, 2 vur 147, 294 edər. Gəlin məsələmizlə tanış olaq. Valeh dayı bağdan 48 kg ağ, 80 kg qara üzüm dərdi. O üzümləri hər birində 8 kg olmaqla yeşiklərə yığıb, satış üçün hazırladı. Valeh dayı satış üçün neçə yeşik üzüm hazırladı? Uşaqlar, gəlin diqqətlə məsələyə baxaq. Bağdan nə qədər ağ üzüm dərildi? 48 kg. Bəs nə qədər qara üzüm? 80 kg. Bu üzümləri hər birində 8 kg olmaqla yeşiklərə yığdılar. 48 kg-ı bölürük 8 kg-a. Neçə edər? 48-i 8-ə böləndə 6 edər. 6 yeşik. Daha sonra qara üzüm. Qara üzüm 80 kg-dır. Onu da hər birində 8 kg olmaqla yeşiklərə yığdılar. Deməli, biz 80 kg-ı 8-ə böləcəyik. Neçə edər? 10 edər. 10 yeşik. Uşaqlar, ağ üzümdən 6 yeşik, qara üzümdən isə 10 yeşik hazırlandı. Cəmi neçə yeşik oldu? 6, üstə gəl 10. Cəmi 16 yeşik oldu. İfadələri qarşılaşdırmaqla hasilləri tapın. Nə edirik əvvəlcə? 7-ni 3 onluğa vururuq. 7 vur 3 onluq. Neçə edər? 21 onluq edər. Yəni, 210. Sonra 7-ni 8 təkliyə vururuq. 7 vur 8, 56. Üstə gəl, 56. Neçə edər? 266 edər. Uşaqlar, gəlin baxaq görək bu ifadə hardadır. 210, üstə gəl, 56. 8 vur 27. Əvvəlcə 8-i biz 2 onluğa vururuq.
8 vur 2 onluq neçə edər? 160 edər, yəni 16 onluq edər. Üstə gəl, 8 vur 7 neçə edər? 56 edər. 160, üstə gəl 56, 216 edər. Gəlin görək, bu ifadə hansıdır? 160, üstə gəl 56. Bölünəni 2 əlverişli toplananla əvəz etməklə qisməti tapın. Burada nümunə verilmişdir. Nümunəyə əsasən biz də qisməti tapacaq. 57 böl 3. Uşaqlar, 57-ni 2 əlverişli toplananın cəmi şəklində yazsaq, necə yaza bilərik? 30 və 27 kimi yaza bilərik. 30, üstə gəl 27. 30 üstə gəl 27, 57 edər. Böl 3. Nə edirik əvvəlcə? 30-u bölürük 3-ə. 30 böl 3, üstə gəl 27 böl 3. Otuzu üçə böləndə 10, 27-ni üçə böləndə 9. Neçə edər? 19 edər. 57-ni üçə böləndə 19 etdi. Bölünəni iki əlverişli toplananın cəmi şəklində ifadə etməklə bölmə əməlini yerinə yetirin. Uşaqlar, gəlin nümunəyə baxaq. Nümunədə bizə verilib 249 böl 3. Baxın, uşaqlar, 249-u 240 üstə gəl 9 şəklində qeyd ediblər. Əvvəlcə 240-ı 3-ə, sonra isə 9-u 3-ə bölərək qisməti tapırıq. 240-ı 3-ə bölək. 24 böl 3, 8 və 0-ı da əlavə edirik, 80. Üstə gəl, 9 böl 3, 3. 80-in üstünə 3 gələndə 83 edər. Deməli, 249 böl 3, 83 edər. 224 böl 4. Biz bunu necə yaza bilərik, uşaqlar? 224-ü 2 əlverişli toplananın cəmi şəklində yazmalıyıq. Beləliklə, 200, üstə gəl 24 şəklində yaza bilərik. 200, üstə gəl 24. Baxın, 224-ü biz 200, üstə gəl 24 şəklində yazdıq. 200-ü bölürük 4-ə, 200 böl 4, üstə gəl 24 böl 4. 200-ü gəlin 4-ə bölək. 20-ni 4-ə böləndə 5 və 0-ı da əlavə edirik, 50. 24 böl 4, 6. Neçə elədi? 56. Kağız çox qədim zamanlarda Çində kəşf olunmuşdur. İlk vaxtlar kağızı köhnə geyim və parça qırıntılarından düzəldirdilər. Sonraları isə kağızı ağacdan emal etməyə başladılar. Burada verilən cədvəldə kağızın müxtəlif növlərinin 1 tonunu istehsal etmək üçün işlənən ağacların sayı verilmişdir. Ofis kağızı ən çox istifadə olunan kağız növüdür. 3 ton kağızı istehsal etmək üçün neçə ağac lazımdır? Ofis kağızına gəlin baxaq. 1 ton kağız üçün işlənən ağacın sayı 24-dür. Bəs 3 ton üçün nə qədər ağac işlənər? Deməli, 1 ton üçün... Nə qədər oldu uşaqlar ofis kağızı? 24 ağac. Bəs 3 ton üçün? Əgər 1 ton kağız üçün 24 ağac işlənərsə, deməli, 3 tonu tapmaq üçün nə edirik? 24-ü 3-ə vururuq. 24 vur 3. Uşaqlar, 24-ü biz müxtəlif cür vura bilərik. Cədvəl qurmaqla da vura bilərik. Gəlin cədvəl qurmaqla 24-ü 3-ə vuraq. Məsələn, 24 vur 3. 3-ü 2-yə vuranda 6 və 0-ı da əlavə edirik, 60. 3 vur 4, 12. 60 və 12, 72. Deməli, 24-ü 3-ə vuranda 72 edər. Deməli, 3 ton kağız istehsal etmək üçün 72 ağac lazımdır. Parlaq və mat təbaşirli kağızlardan jurnal, kataloq və rəngli şəkilli kitabların çapında istifadə olunur. Bir mətbə ildə 96 ton mat təbaşirli kağız işlədir.
Bu qədər kağız neçə ağacdan istifadə olunmaqla istehsal olunur? Gəlin diqqətlə məsələyə baxaq. Bir mətbə ildə 96 ton mat təbaşirli kağızdan kağız işlədir. 96 ton mat təbaşirli, yəni hansı ki onun 1 tonu 8 ağacdan işlənir. Əgər 1 ton mat təbaşirli kağız 8 ağacdan hazırlanırsa, 96 ton həmin kağız neçə ağacdan istifadə olunmaqla istehsal olunur? Bunu necə taparıq uşaqlar? 1 ton 8 ağacdırsa, 96 ton neçə ağac olar? Bunun üçün 96-nı 8-ə vurmaq lazımdır. 96 vur 8. Uşaqlar, gəlin cədvəl qurmaqla həll edək. 96 vur 8. Nə edirik? 8-i 9-a vururuq. 72. Və vuruqdakı 0-ı da hasilə əlavə edirik. 720. 8 vur 6, 48 edər. 720 üstə gəl 48, neçə edər uşaqlar? 768 edər. Deməli, 96 vur 8, 768 edər. Beləliklə, biz tapdıq ki, 96 ton mat təbaşirli kağızı istehsal etmək üçün 768 ağacdan istifadə olunacaq. Tapşırıq olaraq, dərslik səhifə 109-da 1, 2 və 4 nömrəli tapşırıqları həll edərsiniz. Sağ olun uşaqlar, salamat qalın. Salam uşaqlar, hər birinizi yenidən xoş gördüm. Biz bugün sizinlə birlikdə əməliyyat sistemi haqqında öyrənəcəyik. Öncə uşaqlar, gəlin bundan öncə öyrəndiyimiz proqramları yada salmaq üçün bu şəkildə bir oyun oynayaq. Oyunun qaydaları çox sadədir. Əgər mənim səsləndirdiyim mülahizə doğru olarsa, biz bu zaman sağ əlimizi qaldırırıq. Əgər səsləndirdiyim mülahizə yanlış olarsa, bu zaman sol əlimizi qaldırırıq. Əgər mülahizə qeyri-müəyyən olarsa, bu zaman biz hər iki əlimizi qaldırırıq. Birinci mülahizə, Notepad və Browser proqramdır. Bu, biz bilirik ki, doğru mülahizədir. Bəli, bunlar proqramlardır. İkinci mülahizə, sərt disk informasiyanın saxlanılması üçün bir proqramdır. Xeyr uşaqlar, bu düzgün mülahizə deyil, bu yanlış mülahizədir. Sərt disk bir proqram deyil, o bir qurğudur. Mətin redaktoru, mətin informasiyasının emalı üçün olan bir proqramdır. Biz bilirik ki, bu, bəli, doğru bir mülahizədir. Mətin redaktoru bir proqramdır. Proqramlarla işləmək çox maraqlıdır. Bu mülahizə uşaqlar nə doğru, nə də ki, yanlış mülahizədir. Biz bu kimi mülahizələrə qeyri-müəyyən mülahizələr deyirdik. Proqramları yada saldıq. İndi isə gəlin, proqram pəncərəsini yada salaq. Biz öyrənmişdik ki, uşaqlar, hansı proqramı açırıqsa, həmin proqram bir pəncərədə açılır. Və açılan proqram pəncərələrinin hər biri özünə görə fərqli olsalar da, onları birləşdirən ortaq xüsusiyyətlər var. Demək olar ki, bütün proqram pəncərələrində biz eyni elementləri görürük. Gəlin görək, bunlar hansı elementlərdir. Burada bir nömrəsi ilə qeyd olunan element proqram pəncərəsinin menyusudur. İki nömrəsi ilə qeyd olunan element pəncərəni bükmək üçün bizə lazım olan simgədir. 3 ilə qeyd olunan element pəncərəni tam açmaq, eyni şəkildə onu müəyyən qədər kiçiltmək üçün bizə lazım olan simgədir. Və sonuncu 4 nömrə ilə qeyd olunan element proqram pəncərəsini bağlamaq üçün lazım olan simgədir. Qeyd etdiyim kimi, uşaqlar, bu gördüyünüz proqram pəncərəsi bütün proqramlarda fərqlidir. Biz hal-hazırda Notepad proqram pəncərəsini görürük. Ancaq qeyd etdiyimiz elementlər demək olar ki, bütün proqram pəncərələrində eyni şəkildə bütün fayllar və qovluqları açarkən sizin qarşınıza çıxan interfeysdir. Biz bugün sizinlə birlikdə uşaqlar, proqramlar və qurğular arasındakı bu əlaqəni öyrənəcəyik. Görək, proqramlar və qurğular bir-birlərini nə şəkildə başa düşürlər? Bunun üçün onlara hansı proqram kömək edir? Bunu başa düşmək üçün gəlin Əli ilə dostunun bu şəkildə bir dialoguna baxaq. Burada Əli dostundan soruşur ki, mənə kompüterin nə olduğunu yadıma sala bilərsənmi? Əlinin dostu ona bildirir ki,
kompüter informasiyanın saxlanılması, emalı və onun ötürülməsi üçün olan bir qurğudur. Əli bildirir ki, bəs yaxşı, kompüter bütün bunları necə yerinə yetirir? Dostu ona bildirir ki, kompüter informasiyanı saxlaması üçün, emal etməsi üçün, onu ötürməsi üçün ona müəyyən qurğular kömək edir. Hansı ki, o qurğular sərt diskdir, monitordur və s. Daha sonra Əli soruşur ki, bəs yaxşı, bütün bu qurğuları başa düşdüm, bəs bu qurğular öz aralarında bir-birləri ilə necə əlaqə qururlar? Qurğular bir-birlərini necə başa düşürlər? Məsələn, mən sıçanı hərəkət elətdirdiyim zaman onun göstəricisini monitorda görünməsi, bunlar necə baş verir? Bu zaman dostu ona bildirir ki, kompüterdə olan qurğuların bu şəkildə bir-birlərini anlaya bilməsi üçün əməliyyat sistemi adlı bir proqram ona kömək edir. Əməliyyat sistemi nədir? Əməliyyat sistemi bütün qurğuların və proqramları bir-biri ilə əlaqələndirən bir proqramdır. Uşaqlar, əməliyyat sisteminin necə çalışdığını başa düşmək üçün gəlin belə bir vəziyyət təsəvvür edək. Elə təsəvvür edək ki, bizim maşınımızın sükanını biz çalışdırırıq və bu zaman onun təkərləri hərəkət etmir. Yəni, əgər əməliyyat sistemi olmasa, bizim kompüterimizdə də eyni vəziyyət yaranar. Biz sıçanı hərəkət etdirərik, ancaq onun göstəricisini monitorda görə bilmərik. Və yaxud da klaviaturada hər hansı bir yazı yazarıq, ancaq onun nəticəsini biz ekranda görə bilmərik. Bütün bunları yerinə yetirən əməliyyat sistemidir. Gəlin nümunələrə nəzər yetirək. İstifadəçi klaviaturada düyməni basır. Fərz edək ki, biz mətin redaktorunu açmışıq və orada hər hansı bir mətin yazmaq istəyirik. Bu zaman bizim klaviaturada daxil etdiyimiz simvolları, daxil etdiyimiz mətni monitorda görməyimizi təmin edən əməliyyat sistemidir. Növbəti nümunəyə baxaq. İstifadəçi saxla əmrini klikləyir. Fərz edək ki, biz mətin redaktorunda hər hansı bir yazı yazdıq və indi isə onu yadda saxlamaq istəyirik. Bu zaman əlbəttə ki, biz fayl menyusundan saxla bəndini seçirik. Və biz burada saxla bəndini seçdiyimiz zaman həmin faylın sərt diskdə saxlanılmasını təmin edən yenə də əməliyyat sistemidir. Digər bir nümunəyə baxaq. İstifadəçi kompüterə musiqi qoşur. Bu zaman əlbəttə ki, musiqini yaddaşdan qulaqçığa, həmçinin də səs ucalığına ötürən yenə də əməliyyat sistemidir. Növbəti sonuncu nümunəyə diqqət edək uşaqlar. İstifadəçi kompüteri işə salır. Biz kompüterimizi yandırdığımız zaman, bu zaman ekranda iş masasını görürük. Həmin o iş masasını görməyimizi təmin edən yenə də gördüyümüz kimi əməliyyat sistemidir. Əməliyyat sistemi uşaqlar kompüterin ən vacib, ən əsas proqramıdır. Əməliyyat sistemi olaraq uşaqlar bizim kompüterimizdə qurulu olan əməliyyat sistemi Windows əməliyyat sistemidir. Əgər siz kompüterdə iş masasında bu şəkildə bir görüntü görürsünüzsə, demək ki, sizin də kompüterinizdə Windows əməliyyat sistemi quraşdırılmışdır. Yaxşı, bəs başqa əməliyyat sistemləri yoxdurmu? Əlbəttə ki, başqa əməliyyat sistemləri də var. Eyni zamanda bizim telefonlarımız üçün də fərqli əməliyyat sistemlərindən istifadə olunur. Gəlin bu slayda diqqətlə baxaq. Burada müəyyən bir simgələr görürük. Bu simgələri biz iki qrupa ayırsaq, bu qrupların adı sizcə nə olar? Biz əgər bu gördüyümüz simgələri iki qrupa ayırsaq, bunlara proqram olanlar və proqram olmayanlar deyə iki qrup adı verə bilərik. Burada proqram olanlar əlbəttə ki, bizə artıq tanışdır. Browser, hansı ki, biz internetə girmək üçün ondan istifadə edirik. Notepad, hansı ki, biz mətin yazmaq üçün ondan istifadə edirik və bizim yeni öyrəndiyimiz Windows proqramı. Eyni şəkildə proqram olmayanlara da biz qovluqları və hər hansı faylları aid edə bilərik. İndi isə gəlin uşaqlar platformadakı tapşırıqlarımızı yerinə yetirək. Platformamızın birinci tapşırığı bu şəkildədir. Yazıları onların şəkildəki nömrələrinə müvafiq olaraq düzün. İlk öncə uşaqlar bu şəkli daha yaxşı görə bilmək üçün gəlin şəkli bu şəkildə böyüdək. Böyütdüyümüz zaman görürük ki, burada Notepad proqram pəncərəsinin interfeysi verilmişdir. Biz qeyd etdik ki, bu proqram pəncərəsində müəyyən elementlər var ki, demək olar ki, bütün proqram pəncərələrində həmin elementlər eynidir. Burada nömrə ilə gördüyümüz bax bu hissələri variantlarda olduğu kimi düzəcəyik. Məsələn, bir nömrənin altında burada menyu dayanıb, iki nömrənin altında dayanan element proqramı bükmək üçün olan elementdir. 3 nömrənin altında dayanan element proqramın pəncərəsini böyütmək və kiçiltmək üçün olan elementdir. Həmçinin 4 nömrəsinin altında olan element də proqram pəncərəsini bağlamaq üçün lazım olan elementdir. Növbəti tapşırığımıza baxaq. Əməliyyat sistemi
Əməliyyat sistemi biz artıq öyrəndik ki, kompüterin ən vacib proqramıdır. Hansı ki, o proqramlar və qurğular arasında əlaqə yaradır. Gəlin 3-cü tapşırığımıza baxaq uşaqlar. 3-cü tapşırıqda bu şəkildə bir mətn verilmişdir və bu mətndə müəyyən boşluqlar görürsünüz. Bu boşluqları biz gördüyümüz sağ tərəfdə yerləşən sözlərlə doldurmalıyıq. Əvvəlcə, təbii ki, biz mətni oxumalıyıq. Əməliyyat sistemi kompüterin bütün qurğularının işini təmin edən bir proqramdır. Bu, sağ tərəfdə gördüyümüz proqram sözünü götürüb sürüşdürərək bura yerləşdiririk. Daha sonra əməliyyat, əlbəttə ki, sistemi qurğular və proqramlar arasında vasitəçidir. Məsələn, istifadəçi proqramda faylı yadda saxla əmrini klikledikdə, məhz əməliyyat sistemi informasiyanı yaddaşda saxlayır. Ən geniş yayılmış əməliyyat sistemi isə Windows əməliyyat sistemidir. Bu şəkildə bütün sözləri bu boşluqlara yerləşdiririk. Gəlin, indi isə 4-cü tapşırığa baxaq uşaqlar. Bu tip tapşırıqlar artıq bizə tanışdır. Biz burada iki sütun görürük və burada göstərilən elementləri bu iki sütuna ayırmalıyıq. Şərtdə bildirilir ki, şəkillərdə qurğuların və proqramların hansı sütuna aid olduğunu aydınlaşdırın. Biz burada birinci sütuna proqramları, ikinci sütuna isə qurğuları yerləşdiririk. Proqramlar əlbəttə ki, artıq simgələrindən bizə tanışdır. Windows, Blacknot, Paint bunlar proqramlardır. Qurğular isə gördüyümüz kimi prosesor, printer bunlar isə qurğulardır. Proqramlar və qurğular arasındakı fərqi başa düşmək üçün uşaqlar biz belə düşünə bilərik ki, kompüterin əl ilə toxunduğumuz hissələrinə biz onun qurğuları deyirik, yəni ki, aparat təminatı. Proqramlar isə onların vasitəsilə biz kompüterdə müəyyən işlər görürük. Məsələn, yazı yazmaq, şəkil çəkmək kimi. Gəlin növbəti tapşırığa baxaq. Sadalananlar arasında proqram olanları və proqram olmayanları ayırın. İlk olaraq proqram olanları biz birinci sütuna yerləşdiririk. Proqram olanlara aiddir Paint, hansı ki onun köməyi ilə biz şəkil çəkirik. Daha sonra Notepad, hansı ki onun köməyi ilə biz kompüterdə müəyyən mətnlər yığırıq, mətnlər redakt edirik. Proqram olmayanlara aiddir qovluqlar, onlar proqram deyil. Həmçinin fayllar, həmçinin müxtəlif qurğular, bunlar proqram deyildir. Sütuna ayrılır. Gəlin 6-cı tapşırığımıza baxaq uşaqlar. 6-cı tapşırıqda yenə 3 sütun qeyd olunubdur. Doğru, yanlış və yaxud da qeyri-müəyyən mülahizələri biz ayırmalıyıq. Əməliyyat sistemi proqramdır. Bəli, biz artıq öyrəndik ki, əməliyyat sistemi bir proqramdır. Bu, doğru mülahizədir. Yalnız bir əməliyyat sistemi mövcuddur. Xeyr, bu yanlış mülahizədir. Windows ən yaxşı əməliyyat sistemidir. Uşaqlar, biz bu mülahizəyə nə doğru, nə də ki yanlış mülahizə deyə bilərik. Bu, qeyri-müəyyən bir mülahizədir. Bu şəkildə sütunlara ayırırıq. Əsas tapşırıqların sonuncu tapşırığında isə uşaqlar, sizə burada bir sual verilmişdir. Bu sualın cavabı iş dəftərindəki tapşırıqda qeyd olunmuşdur. İş dəftərindəki tapşırığı oxuyaraq bura həmin cavabı qeyd edə bilərsiniz. Sual ondan ibarətdir ki, hansı peşə əməliyyat sisteminin işinə oxşayır? Bu sualın cavabını müəyyənləşdirmək üçün qeyd etdiyim kimi iş dəftərində olan çalışmaya baxa bilərsiniz. Əsas tapşırıqlardan sonra uşaqlar əlavə tapşırıqları da yerinə yetirmək unutmayın. Əlavə tapşırıqların içərisində gəlin ən sonuncu tapşırığımıza baxaq. Burada deyir ki, mətni oxuyun və əməlləri ardıcıllıqla düzün. İlk öncə biz əlbəttə ki mətni oxuyuruq. Mətində qeyd olunub ki, mənim kompüterimdə Windows 10 əməliyyat sistemi quraşdırılıbdır. Bu, çox geniş yayılmış əməliyyat sistemidir və tərtibatçılar onun tez-tez yenilənməyi buraxır. Növbəti yenilənmə buraxılanda mənə səhər kompüteri işə saldıqdan sonra əməliyyat sistemini yeniləmək təklifi gəldi. Lakin yeniləmə prosesi adətən uzun çəkir. Buna görə də onu axşama saxlayıram. Gün ərzində kompüterdəki tapşırıqları yerinə yetirirəm, axşam kompüteri söndürmədən əvvəl isə yeniləməni işə salıram. Gördüyünüz kimi həmin ardıcıllığı burada yığmalıyıq. İlk olaraq yoldaşımız nə etdi? Kompüteri işə saldı. Sonra isə kompüter işə saldıqdan sonra ona əməliyyat sisteminin yenilənməsi ilə bağlı bir bildiriş gəldi. O, bu bildirişdən müvəqqəti olaraq imtina etdi, yəni sonraya saxladı. İkinci yerdə bu şəkildə qeyd edirik. Sonra kompüterdəki tapşırıqları yerinə yetirdi, daha sonra əməliyyat sisteminin yenilənməsini işə saldı və ən sonda da kompüteri söndürdü. Bu şəkildə gördüyümüz kimi ardıcılıqla düzürük.
Əsas və əlavə tapşırıqlarımız bu qədər uşaqlar. Platformada əsas və əlavə tapşırıqları bitirdikdən sonra tapşırıqlarınızı və dərsi qiymətləndirməyi də unutmayın. Bugünkü dərsimiz bu qədər, növbəti dərslərə qədər, hələlik.